Heyetler, komandalar yine birazdan meydana çıkacaklar. Komandalar hansızdaki mövsüme daha tez başlayıblar. Onlar daha tez yorulabilirler. Ruslan Tağzade 2 numara, Novruz Mehmetov 21. Maç başladı ve elbette tribunlar revanı istenilen hareketini narazılıkla karşılayacaklar. Mən istərdim Rüstəmdən soruşum, Yunus müəllimin komandasına söylədikləri nədir? Biz eşidə bilmirik, amma Rüstəm sözsüz ki, texniki zona yaxın bir... Sarı vərəqə istədilər hakimdən bu cərimə zərbəsinə görə. Yəni, məsələn, başqa düşüncə də aşıq... Hazırlar Rəvanın hücumuna izləyək, qapıya zərbə ilə bu hücum başa çatır. Zərlənkərəndən iki futbolçunu keçir, Əmir Qeyb topu ötürür Orxana. Orxan orada açıq şəkildə futbolçu var idi. 11 əvvəl futbolçu zaman da zərbə alınmır. Gürüş Elnur Cəfər hücumda qoş olur, amma ona qarşı Yamin çox yaxşı oynayır. Amma top Elnur Cəfərlə qalır, zərbə! Üzən topu meydana daxil edir, Maxnovski topu uzaqlaşdırır, Orxan topa çatır, başlanacaq oynaya bilir, top yenidə Xəzərin gəlir, Orxan zərbəsi Yaminə deyil. Kəlkü vəziyyətin yenidən fikrini nəzər yetirək, bax, bu bolçları bir-birini sığortalayaraq nə cür topa sahib olacaqlar. Çox gözəl ötürmə edilir sağcına, amma burada Orxan Sadıqlı olduqca gəncdir. Hakimin işarəsi gəlir, cərimə meydançasına top göndərilir, qapıya zərbə olacaqmı? Bəli, qapıya zərbə. Orxan Əliyev qayda pozunusu idi Yamin tərəfindən. Bilmədik, buyur Rüstəm. Yunus Əliyev istəyir qısa və konkret qırmızı vərəqə istəyirdi Yamin Ağa Kərimzadə üçün. Bu onun mövqeyi idi əlbəttə. Gəl təkrar fikir verək burada. Bəli, təhlükəli oynadı. Ola bilər, göstərə bilərdi. Mövqe belədir, yəni hakimlərin məsələyə bax. Rayda Mirguliyev, Nicat ona qarşı Rayda Mirguliyev topu özündə saxlayır. Sol tərəfdən daxil olmağa cəhd edir. Səsləndirir, bir daha izləyək, sözsüz. Burada üzü bu standart vəziyyəti yerinə yetirmədi. Qapıya bir başa zərbə, bəli ehtimallar özünü doğrultdu. İdarə eləməyə çalışırlar. Kazım sol cinahdan hücumada, cənədəcəsi daxil olur. Topu ötürür, pasa Mirguliyeva, Mirguliyev zərbəsi alınmır. Orxan topla da qaytaracaq, yox 47 nömrəli futbolçu Elnur zərbəsi alınmır. Çox maraqlı bir hücum izlədi. Heç bir qram da belə tələsmir daxil etsin. Çünki daxil edindən sonra güman ki, birinci hissənin bitməsi barədə siqnal gələcək və bu da baş verir. Beləliklə, bütün diqqətlər Rəhim Həsənova, onun işarəsi və ikinci hissə Xəzər-Lənkəran Rəvan görüşündə başlandı hər iki komandaya uğurlar arzulayaraq. Düşünmürəm, bu belə ola bilər, amma çempionluqda mübarizə aparan komandalara, yəni bax Xəzər-Lənkəran kimi komandaya badalaq vura bilər çempionat ərzində. Qırmızı! Orxan, Orxan yenidən Elnura qaytarmağa cəhd edir. Top Orxanı qalır, ona qarşı qayda pozulur, Barlay qayda pozub. Skarlataki topu qarşısındadır, amma Elnur Cəfərov da hazırlaşır topu vurmağa. Skarlataki uzaqdan zərbə birbaşa qapıya, amma canlı sədə top dəyir və küncdən zərbə hazırda olacaq. Ramaldan özü çatamıyor. Skarlataki yerindədir. İtirir topu. Mehmet topu ötürür. Sağ sağcağa. Gol! Rəvanı hesabı açır. 1-0. Bayram edirlər. Dərhal fürsətdən istifadə edir. Minguliyev Şerif Sumaya pas oynamağı tapşırdı. Əla zərbə uzun. İki top Nicatda. Nicat çox hilər. Gərcəsini düşünmüşdü bu zərbəni. Elnur Cəfərov hazırda. Baxır, görür, qiymətləndirib, yenidən topu Qəmir Qulev qatarır, Qəmir Qulev zərbəsi, Maxnovski topu qaytarır. Təşəkkürlər Rüstəm, Xəzər-Lənkəranın hücumunu izləyək, ötürmə edilir, cərimə meydançasında qapıya zərbə olacaq mı? Daha bir zərbə, top qapıdan aralı keçir. İki futbolçu sağ cinahdan əla pas verdi, hal-hazırda Məhməd topa sahib çıxır, bir futbolçu alıma cəhdini aldadır, Dibəva gedəbə deyilir, Orxan qəşəng seyv etdi, qaytardı topu. Əmir Qulev ona top ötürmür, top ondadır. Nəyə görə uzadır bu vaxtı Əmir Qulev? Top Kazımdadır və Kazım zərbəsi dəqiq alınmır. Əmir Qulev çox tam gücü ilə hücum atılır və budur. Bunun da cəzasını görə bilər. Əks hücum, Rəvan topu qazanır. Ramazan Abasov topladı, Fərid Qulevə topu ötürür. Fərid Qulevə qarşı qalkibir, qalkibir keçir. Qalkibir yıxılır, qapı demək olar ki, boşdur. Qapıya zərbə, Skarlataki topu qaydarır. Çox gərgin bir anlar yaşandı Xəzər-Lənkəranın qapısı qarşısında, amma bu gərginlik davam edir qapıya, ötürmə edilir zərbə və... Orxan seyvi möhtəşəm idi, ayaqlarından qaytardı topu, qolunu edir, topu ötürür cərimənin taçasına, dəqiq alınmır zərbəsi, futbolçunu bir açı. Bilmək olmaz, bilmək olmaz bu məsələni, Xəzər futbolçuları dərhal uzaqlaşdırdılar su içməyə. Rayda Əmir Qulev yaxınlaşır topa, uzun zərbə və qol! Gərginliyi yaranır, Xəzər-Lənkəran komandasının futbolçuları topu tələb edirlər, dərhal oyuna daxil edin. Xəzər-Lənkəran bu oyunda qələbə qazanmaq istəyir. Bəli. Və sarı vərəqə Rahid Əmir Qulyev. Bəli. Elnur Qəşəng bir fənd işlətdi, sayıralıdı ki, futbolçudan topu ödürürüz əmə. Maxnovski yerindədir. Hazırda isə
səliqəsiz oynayır. Bəli. Qonaq komandanın qapısı. Çox səliqəsiz. Fərid Quliyev qarşısında iki futbolçu. Buna baxmayaraq zərbə endirir. Orxan Sadıqlı yerindədir. 4 dəqiqə əsas vaxtı əlavə olunur. Xəzər Lənkəran rəvan görüşündə daha 4 dəqiqəni izləyəcək. Möhtəşəm bir oyunun şahidi. Bu oyunda hər şey var. Vurulan 2 gol, qırmızı vərəqələr. Amma hakim oyunu saxlamamışdı. Çünki top... Xəzər Lənkəran 9 nəfərlə qalır meydanda. Maç bitdi. 1-1. Xəzər Lənkəran rəvan. Oyuna bağlı fikirlərin bu məhsini Xəzərinçin baş məhsini görürsünüz. Demək ki, bugünkü oyunda bir ağır keçəcəyini biz Qalatasaray bilirdi. Yəni, oyuna tam ciddi hazırlaşmışdıq. Fikir istəyir ki, 3 xal qazanır. Əfsuslar olsun ki, 3 xal qazana bilmədi. Bilirsiniz ki, ikinci sənə başlanırsan qədər komanda 10 nəfərdə qaldı. 10 nəfər qaldığında da gənc oyunçular da bilir. Demək var ki, 6-7 nəfər gənc futbolçularımız da oynayırlar. Amma baxmayaraq yenə toparlaşıb bir xal qazandıq. Ona görə uşaqlara təbrik edirəm. Bəlkə əllərindən də gəldirirəm. Gənc olmaqlara baxmayaraq. Qarşıda bizim ağır oyunlarımız var. İnşallah çalışacağız. Onun oyunlarını yaxşı hızlı göstərir. Sual yoxdur.